Fuad Muradov məhkəmə qarşısında, xalq qarşısında mühakimə olunmalıdır, xalqa cavab verməlidir. Şəhid Özçivi Fuad Muradov çıxışında deyir ki, mən o şəhid ailələrini söymürəm, mən saxta şəhid ailələr, yalancı şəhid ailələrini söyürəm. Mən xalqdan soruşuram. Yalancı şəhid var mı? Milli Fədailər Hərəkatının sədri Fuad Muradovun şəhid anasını təhqir etməsinə etiraz olaraq bir qrup şəhid ailəsi və ictimai birliklə şəhidlər xiyabanının önünə toplaşıb aksiya ediblər. Aksiya polis nəzarətində keçirilib. İştirakçılar Muradovun şəhid anasına qarşı etdiyi bu davranışı pisləyərək dövlət orqanlarından məsələni diqqətə almalarını xahiş ediblər. Buyurun bura toplaşma məqsədiniz nədir? Gedək yuxarıda. Deməli bu günləri bura toplaşmaqda. Həmçə özünüzü təqdim edin. Qarabağ qazisi Solmaz xanım, müharibə veteranları qadınlarına sosial yardım ictimai birliyinin Abşeron şöbəsinin təşkilat sədri Mübariz İbrahimov adına vətənpərvər cəmiyyəti Abşeron şöbəsinin Bu günləri bura yığışmaqda məqsədimiz ondan ibarətdir ki, Fuad Muradov şəhid ailələrini təhqir elədiyinə görə, polis məsafə saxla vətəndaşlara. Yəni bu gün bizim şəhidlərimiz bizim ant yerimizdir. Şəhidlərin analarını təhqir eləmək, Qarabağ qazilərini, veteranları təhqir eləmək demək bu özü çox böyük günahdır. Yəni bu gün Fuad Muradov xalq qarşısında cavab verməlidir. Yəni cavab verməlidir, xalq onu mühakimə eləməlidir. Mən çox xahiş eləyərdim aidiyyəti orqanlardan. Fuad Muradov dediyi sözə görə cavab versin, xalqa cavab versin. Yəni Fuad Muradov üzr istəməklə heç vaxtı öz günahını yumuş hesab eləməsin. Ona görə ki, şəhid ailəsini, şəhid anasını, şəhidləri təqdir eləmək özü böyük, çox böyük bir səhv addım atmaq deməkdir. Yəni mənim deməkdə sözüm ondan ibarətdir ki, Fuad Muradov, sən elə fikirləşmə ki, sən öz çıxışında da demişsən ki, şəhid ailələrinə, şəhid analarını yığacam, onlarla görüş təyin edəcəm, görüş təşkil edəcəm. Yəni bu heç də öz günahını yumuş hesab eləmiş olar bundan da. Şəhid ailələri sənin üçün şəhid anaları oyuncaq deyil ki, sən şəhidləri anasını təqdir eləyəsən, şəhid vətən uğrunda, vətən yolunda canını qurban verib. Bizim şəhidlərimiz biz döyüşçülərin qucağında canını qurban veribdir. Yəni bir şey demək istəyirəm ki, elə fikirləşməsin ki, Fuad Muradov xalq qarşısında çıxış eləməklə şəhid analarını, onların çağırmaqla, şəhid ailələrlə görüşməklə, öz günahını yumuş hesab olsun. Amma bu yanı mümkün deyil, Şəhid ailələri, şəhidlərimiz bizim uca zirvəmizdir. Yəni bugünkü gündə şəhid toxunulmazdır, bunu hər kəs bilir. Şəhid vətən yolunda, torpaq uğrunda, xalq uğrunda canını qurban verir. Artıq Azərbaycan qanunvericiliyinə salınmalıdır şəhidə, Qarabağ əhlinə, müharibə veteranına, toxunana. Dəfə dəfə sizin ofis qarşılarınızı ödüyüb, evinizdə olub ya siz onun evində olmuşsunuz, əməkdaşlıq eləmişsiniz və indi onun haqqında belə fikirlər səsləndirirsiniz. Fuad Muradov da burada yazır. Nə yazır? Dedim də nə yazdı? Yazır ki, mən onun evində olmuşum. Sizin ofis qarşılarınızı ödüyüb. Fuad Muradov mənim ofis qarşılarım. Bəli, nə yazır? Fuad Muradov mənim ofis xərclərimi ödüyübsə, mən şərəfsizəm. Yalan deyirsə, Fuad Muradov şərəfsizdir. Əgər o mənim ofis xərclərimi ödüyübsə, mən şərəfsizəm. Bir də deyirəm, mən şərəfsizəm. O ofisi xərcləri yox deyil. Fuad Muradov başım daşa döyür, mənim hansı xərcim var? Ayda 100 manat mənim ofisimin xərci var, onu da özüm ödüyürəm. O şərəf. Sadəcə olaraq bir ixtişaş yaratmaq üçündür ölkədə. Yəni bizi dövlətimizə qarşı xalqı ayağa qaldırmaq üçündür. İnsanların başını qatmaq üçündür. Müəyyən hadisələrdə dövlətçiliyimizin necə deyim, əksinə olan bir işlərdir. O artıq söhbətlərdir. Yəni Fuad kimdir ki, nəyə o belə ortalığa atılıbdır. Ümumiyyətlə, Fuad Muradovun hansı sözü sizi qəzəbləndirib? Valla, o çox tərbiyyəsiz bir söz işlətibdir. Mən o sözü təkrar edə bilmərəm şəhidlər haqqında, şəhid anaları haqqında. Amma çox dəhşətli burasıdır ki, o heç yeri olmayan bir söz işlətibdir. Onun fikri var. O sözü də hər dəfə deyir ki, demişəm, düz demişəm.
Heç kimdən üzr istəmir. O başa düşmür ki, şəhidlər bizim baş tacımızdır. O başa düşmür ki, şəhidlərin anaları, valideynləri bizim gözümüzün işığı, nurudur. Bugün bizim ayaq üstə gəzməyimizin səbəbkarı o şəhidlərin valideynləridir ki, onlar o cür övladlar tərbiyə ediblər. Xalq yolunda, vətən yolunda canını qurban verənlər bizim həyatımızın bir tərəfidir, bir hissəsidir. Aksiya başlamamışdan bir yarım saat öncə 4-5 tane burada qadın vardı, özlərini şəhid ailəsi kimi təqdim etdilər və jurnalistlərə hücum çəkdilər üzərinə. Bu adamlar sizlərlə mi gəlmişdilər, tanıyırdınız mı? Mən indi gəlmişəm, o adamlardan xəbərim yoxdur. Çox böyük ehtimal ki, o adamları da Fuad Muradov göndərib. Yəni özlərini şəhid Azərbaycanda polisə hücum çəkən tərbiyənin sahibi, jurnalistə hücum çəkən tərbiyənin sahibi olan şəhid anası yoxdur. Azərbaycan şəhid anası ləyaqətli qadın. Çox ləyaqətli qadın. Bu jurnalistə hücum çəkməz. Mümkün deyil. Amma o qaldı ki, reaksiyanın verilməməsi bu bizi deyil. Bu bizi deyil. Polis bunu doğru deyir ki, maska sual deyir. Maska geyinin, məsafə saxlayın, bunların işidir. Bir Azərbaycan xanımı kimi Fuad Muradov haqda hansı qanunu tədbirin atılmasını istəyərdiniz? Valla, mən məhkəməyə verilsin, məhkəmə qərar versin. Və belələri cinayət məsuliyyətinə cəlb olunub. Həbs yatmalı. Yəni siz tutulmağını tələb eləyirsiniz. Bir mənada. Bir müddət bundan öncə Fuad Muradov Azərbaycan cəbhələrini açıq aydın şəkildə canlı yayıma çəkmişdi ön cəbhəni. Bu haftada da sosial şəbəkədə geniş müzakirə olunmuşdu. Demək ki, təxribatçıdır. Bəs niyə dövlət qurumları bu haqda bir qanunlu reaksiya vermir? Mən də təəssüflənirəm. Rəza xanım, niyə görə indiyə qədər hüquqi müstəvidə müraciət eləməmisiniz heç yerə? Yəni aksiya bu sizə nə verəcək? Aksiya bizə heç nə verməyəcək. Mən də şəhid anaları yoxdur burada. Şəhid anaları dedim ki, getdilər, onlar mənə zəng eləmişdilər ki, polis gəlir. Onlar şəhid anaları deyil. Yox, şəhid anası niyə jurnalisti döysün? Biz onlar üçün gəlmişdik də. Mən bilmişəm. Mən burada olmamışam, xəbərim yox. Zəhmət olun, bir dəqiqə olmamışam, xəbərim yox. Bəs narahatsa, niyə Ali kişi bu vaxta dedən hələ bir fərmə açıqlama verib? Oğlu gəldi, oğlu açıqlama verib, atasının da vəzini. Bəli, televiziyada oğlu açıqlama verdi. Ata döyüşüb, döyükçü deyil, o da cavab vermiş. Valla, nə bilim, dayım, onu Ali bəyə zəng eləyin, soruşun. Mən heç nə deyə bilirəm. Mən Ramin Hacılı, əslində mənim bura gəlməkdə məqsədim şəhid analarından bütün Azərbaycan kişiləri adına üzr istəməkdir. Mən gəlmişəm onlardan üzr istəyim ki, bugün onlar öz haqları uğrunda mübarizə aparmaq məcburiyyətində qalıblar. Kimsə onları təhqir eləyəcək, kimsə onlar haqqında istədiyi sözü deyəcək və o analar çıxıb öz hüquqlarını müdafiə eləmək məcburiyyətində qalacaqlar. Bu utanc vericidir, bu Azərbaycan adına tərbiyyəsizlikdir. Oğul vətəni üçün ona görə gedib şəhid olur ki, onun anası bu vətəndə istədiyini edə bilsin. İstəsə müxalifətində mitinginə getsə, istəsə iqtidarın da mitinginə getsin, istədiyi rayona da getsin, istədiyi azadlığı təmin eləyə bilsin. Əgər ona bu çox görülürsə, bundan sonra heç kim bu vətən uğrunda şəhid olmaz. Mənim anam, mən şəhid olduğum vətəndə istədiyi hüquqa malikdir. Konstitusiyon bütün hüquqlarından istifadə eləmək səlahiyyətlərinə sahibdir. O anaları təhqir eləmək şərəfsizlikdir, alçaqlıqdır və həmin insan layiqli cəzasını almalıdır. Qardaş bacılarım məhz şəhid olub. Mən o şəhidlərin məzarı başında ittiham istəyirəm. Mən şəhidlərin, mən Fuad Muradov, şəhidlərin məzarlığının başında mühakim olunmağını istəyirəm xalq qarşısında. Birinci onu xalq mühakim eləməlidir, Sonra onu məhkəmə mühakim eləməlidir. Hələ ki, qanundan heç bir tədbir görülməyib. Aksiyanı yarımçıq baş tutmuş hesab edirəm. Ona görə yarımçıq baş tutmuş hesab edirəm ki, biz öz sözümüzü şəhidlərin məzarlığı başında deməliydik. Şəhidlərin məzarlığı başında deməliydik. Amma niyə can yaratmadılar? Qoymadılar. Xiyaban taş ziyarət etmək istəyirsiniz? Əlbəttə istəyirəm. Niyə də istəmirəm ki? İstəyirəm. Əlbəttə istəyirəm. Yalnız şəhidlər xiyabanına icazə versinlər. Şəhidlər xiyabanına...